Aleyküm selam ve rahmetullahi barakatuh. Sual belədir ki, uşaqları müşriklərin məktəbinə qoyan müsəlman kafir olurmu? Ümumiyyətlə, dində müsəlmanı övlad, müsəlmanı övladı müşriklərin məktəbinə qoyması hökmü nədir? Burada cavab odur ki, baxın, sualda biraz belə deyək, düzgün ifadə yoxdur. Yəni, bu şəkildə uşaqları müşriklərin. Birincisi, bu sən hökm verirsən hansısa nəyə? Bəlkə də qəsd elədiyin məktəb əslində müşriklər deyil. Sual belə ola bilər ki, dini məktəbə qoymaq olar, dini məktəbə qoymaq olmaz. Və yaxud da qeyri-müsəlman hökumətlərində uşağı məktəbə qoymaq olar, yoxsa qoymaq olmaz. Məsələ bundan gedir. Başa düşdüyüm qədər sualın canı budur. İnsan ümumiyyətlə təhsil ala bilər, hətta kafir olsa belə, sadəcə bir şərtlə əqidəsinə zərər gəlmə ehtimalı olmamaq şərti ilə, əqidəsinə zərər ehtimalı olmamaq şərti ilə. Bax, Peyğəmbər s.ə.v kafir müşriklərdən əsirlər tutanda onlara öz övlad, müsəlmanların övladlarına təlim vermələri üçün şərt qoyurdu. Deyirdi, bizim uşaqlara, əgər təlim verərsinizsə, bizim uşaqları yazmaq, oxumaq, bildiyiniz elmləri öyrədərsinizsə, biz sizə əsir kimi yox, dost kimi davranarıq. Hətta azad etmək üçün bəziləri bu şeylə anlaşarlardı. Əsl odur ki, yəni müsəlman, hətta başqasından olsa belə, öz dinində olmayan birisi olsa belə, lazım olan elmi öyrənə bilər. Bir şərtlə ki, o müsəlmanın əqidəsinə təsiri olmasın, müsəlmanı haqq yoldan azdırmasın. Bu şeylər qorunduğu zaman başqasının əlindəki elmdən istifadə etmək olar. Yəni, şəri qaydaları yerinə yetirmək şərti ilə. Məsələn, bir qadını, əgər həddi buluğa çatmış bir qız uşağını, şəri əhkamlar tətbiqi olmayan yer olsa, hətta müsəlman məktəbi olsa belə qoymaq düzgün deyil. Yəni, tutaq ki, müsəlman məktəbidir, müsəlman ölkəsində məktəbdir, amma qız oğlan mütləq böyür-böyürə oturması şərtdir. Böyür-böyürə otuzdururlar. Hası qız oğlana toxunmaq ehtimal var, oğlan qıza toxunmaq ehtimal var. Belə məktəb adını müsəlman da qoysalar, təbii ki, oradakı duruma baxıb elə hökm veririk. Görsək ki, münkər var, onda zaman deyir, olmaz. Yəni, yəqin ki, məsələ tamamilə aydın oldu, Allahu aləm.